Hörmətli müəllimlər, hörmətli qonaqlar, əziz uşaqlar. Sizin bu toplantı münasibətlə bir görüşmanıza görə xoş gəlmişsiniz. Fizika elmi böyük elmdir. Bütün tərbiyyət elmləri ondan bəhrələnir. Fizikanın alətləri bütün dünyanın hər bir sahəsində görür. Bizim məktəbimizdə də fizika ilə bağlı ənənələr çoxdur. Dünya olimpiadasının seçim turunda olan, dünya respublikalarında qalib gələnlər, fizika hadisələrinə bağlı olan tədbirlərdə çox çəkilərdir. Amma bu illə olan bir gecədə sizin uşaqların timsalında biz daha əyani şəkildə görəcəyik ki, fizika dünyanın bölgələrinin fizikanın gördüyünə necə canlanır. Bu işlə sizə müvəffəqiyyətlər arzulayıram. Uğurlar olsun, taliyyətlər. Sağ olun. Fizika nəzəriyyədən daha artıq. İnsanlar cisimləri bir-birinə sürtməklə ilk dəfə o da əldə etmişlər. Bu hadisə fizikada istilik hadisəsinin yaranmasına zəmin yaratmışdır. Deməli, biz hər an, hər dəqiqə fiziki hadisə ilə rastlaşırıq və fizikasız həyatımızı təsəvvür edə bilmərik. Beləliklə, sizi əsrarəngiz fizika dünyasına dəvət edirik. Daşı suya atanda niyə axı batırıb, ağac qabığı isə üzür suyun səddində, izab hardadır, harda, Arximet qanununda. Burunun dar yerində maye sürətlə axır, geniş yerində isə maye çox yavaş axır. İzab hardadır, harda, Bermuda qanununda. Güzgüdəki əşyalar olduğu tək görünür, ışıq düşərkən ona, bütün düşən əşyalar niyəməz yerə düşür, fəzaya ya boşluğa uçmur yaxud da qalxmır. İza hardadır, harda? Cazibə qanununda. Evlərdə naqillərdən cərəyən axan zaman, bəzən qısa qapanma, əridir naqilə ziyan. Hardadır, harda? Joe Lenz qanununda. Topan zərbərlə vursan, ayağına ağrıdar, gedib dəyib divara, İsa hardadır, harda? Newton qanunlarındır. Elektron itirərsə, sim müsbət yüklənər. Qəbul etdikdə isə, mütləq mənfi yüklənər. Bu yüklər bir-birini ya cəzib, ya da dəf edər. İsa hardadır, harda? Kulon qanununda. Təbiət və aləmin bütün proseslərini yaradana tabi edir fiziki qanunlara. Gəlin biz də, ey dostlar, öyrənək fizikanı. Fizika təbiət hadisələrini müşahidə, eksperiment və məsələyə əsasında öyrənir. Əldə edilən biliklər elmdə yeni-yeni kəşflərə zəmin yaradır. Qeyd edildiyi kimi, fizika dünyavi bir elmdir. Azərbaycan və dünya ədəbiyyatında nadir incilə yaratmış klassik Azərbaycan ədəbiyyatının siması Nizami Gəncəvi. Fizikanın müxtəlif tədqiqat sahələri ilə məşğul olan alimlər də sübut etmişlər ki, kəşfi hassa bir alimin adı ilə bağlı olan bir sıra fiziki hadisə və qanun uyğunluqları Nizami Gəncəvi onlardan xeyli qabaq öz əsərlərində vermişdir. Nizami Gəncəvinin xosluq və şirin poemasından bir parçaya nəzər salıq. Məhəbbətin tərbiyə edici gücü, zəhmətə sevgi bu əsərin mahiyyətidir. Vaxtı boş keçir, qələm ilə, zəhmət çək dünyada bilik qismələr. Həqiqi və həyatı zəminə əsaslanan təkamül prosesində tutumundan kənara çıxıb da ülvi, qüssü cilvədə təzahür etsə də, yenə son məqamda gerçəkliyə qaydan, məhz bu mərhələdə ümum bəşəri, fəlsəfi humanist məzmun olan gözəllik və məhəbbət Nizami şeirinin başlıca estetik ritmidir. Şairin ecazkar bir sənətkar qələmi ilə təsvir etdiyi Fərhad, Məcnun kimi ideal aşiq obrazları, yüksək əxlaqi keyfiyyətlərin təcəssümü olan hüsünkar qadın portretləri, şirin,
Leyli dünya romantik şiirində həqiqi obraz kəşflər sayılmağa layiqdir. Həmsənin üçüncü poeması Magnit olmasaydı eşqin əsri, çəkməzdi özünə dəmir zənciri, kəhrəmanın eşqə düşməsə canı, belə cəzb etməzdi quru samanı. Dünyada göklər var, daş var nə qədər, onlar nə bir saman, nə dəmir çəkər. Bu saysız, hesabsız maddələr yenə, bax görməyin edirlər mərkəzlərinə. Göyə doğru çox qalxarsa su, yenə torpaq olar ən son arzusu, kainatda hər şey cəzbə bağlıdır. Özünün intihasız. Bizim cənnət dünyanın, dağın, daşın, dərəsin.
düşər işim. Mən haq sandan məsiyə, sənə deyəm, qədimlikdə bilirsiniz, hamınızdan öncəyəm. Cavaşirlər, babəklər, Atilla tək ərənlər. Xətai tək, Cavad tək, icidlik göstərənlər. Benjamin Franklin herkesin
500 dinar, Yugoslaviya 1970. Nikola Tesla şərəfinə maqnit induksiya vektorun vahidi adlandırılıb. Təsviri Yugoslaviyanın 1995-ci il dövriyyəsi olan 5 yeni dinar pul əstinası üzərində təsvir olunub. Nikolay Kopernik astrofizika tarixinə mühür vurmuş elm fədaisinin təsviri 1982-ci il Polşanın Min Qızıl Press binası üzərindədir. Ernest Rutherford atom fizikasının öz elmi töhfələrini vermişdir. Təsviri yeni Zelandiyanın 100 dollar pul əsaslarısı üzərində təsvir olunmuş. Christian Huygens'in təsviri Niderlanda 1955-ci ildə dövriyyədə olmuş 25 gulden pul əsaslarısı üzərində olub. Əbunəsir Əfra abi 879 üzəri təsviri Qazaxıstanın bir təncə pul varlığının üzərində fəlsəfə dilçiliyi, məntiq və digər elmlər üzrə məşğul olmuşdur. Albert Einstein adı fizikada birgə təşkil edir. Onun ispirik nəzəriyyəsinin qurucusudur. Albert Einstein'in təsvirini istirahat olan 5 şəkər plasyonası öncədir. İsaac Newton adı fizika ilə qoşa çəkilən, elmə öz tüfələrini vermiş böyük alimin təsviri İngiltərənin 1990-cı illərdə dövriyyədə olmuş 1 funt ığılıq pul vahidinin üzərində təsvir olunmuşdur. Leonard Euler İsveçrənin 1979-1990-cı illərində dövriyyədə olmuş 10 franklıq pul əşkinazı üzərində təsvir olunmuşdur. Gəldiyimiz qənaət belədir ki, fizikanı bilməklə dünyanı olduğu kimi qavramaq mümkündür. Məhz fizikanı bilməklə dünyanın hər iki üzünü, görünəni və görünməyəni bilmək mümkündür. Biz bu tədbirdə sizləri təbiət elmlərinin sizlərinə vakit olan İSKA dünyasına bir neçə saatlik səyahət apardıq.